Şizofreniya xəstəliyinin mən bugün sizə səbəbləri, nə vaxt başlayır, gedişatı necə olur, bunlar haqqında biraz məlumat verəcəm. Şizofreniya xəstəliyi öncəliklə erkən yaşlarda başlayır, yəni ki, yeniyetməlik yaşlarında başlayır və bu yaşlarda da yeniyetməliyin digər simptomları ilə, yeniyetməlik dönəmdə olan dəyişikliklərlə də qatışıq düşür. Başlama dönəmində ilkin simptomlar çox spesifik deyil, yəni ki, məsəl üçün, bir çox insan şizofreniya dediyində ağlına qalüsinasiya və yaxud da şübhələr gəlir, amma ilkin simptomlar bu olmur. Çox vaxt ilkin simptomlar təcrid etmə olur. Yəni ki, bu xəstələr ətraf mühitə maraqlarını itirirlər. Yəni ki, məsələn, müəyyən yaşa qədər deyib, gülən, şən, maraqları olan bir uşaq 15 yaşında bu maraqlarını itirir, dostları ilə, uşaqlarla, eyni yaşıdları ilə görüşmək istəmir. Fərqli maraqları yaranır. Məsəl üçün, heç indiyə qədər dindar olmayan bir uşaq birdən-birə dinə meyil sala bilər. Və yaxud da ki, fantastik, deyək ki, yad planetlərlə əlaqəli və yaxud da ki, kosmosla əlaqəli xüsusi marağı yarana bilər. Və yaxud da ailəyə qəribə gələn şeylərdən danışa bilər. Bunlar təbii ki, bizi oyandırmalıdır. Eyni zamanda bu insanlarda şizofreniyanın yerində başlanğıc dönəmində özlərinə baxma həvəsi də itir. Yəni ki, onlar məcbur eləməsən, aylarca da çinməzlər, həftələrcə də çinməzlər. Valideynlər bunu bizə bu şəkildə ifadə edirlər. Yəni ki, biz məcbur eləməsək, hamama məcburi salmasaq, özü çinməz şəkildə ifadə edirlər. Bunlar şizofreniyanın negatif əlamətləridir. Yəni ki, xəstələr təcrid olunurlar, özlərini ətraf mühitdən geri çəkirlər, özlərinə qapanırlar, maraqlarını itirirlər, özlərinə baxmaq, təmiz olmaq, yaxşı görünmək maraqları da itir. Yaşından gözlənilən maraq dairələri də dəyişir, ya fərqli olur, ya da maraq dairələri itir. Bunlar şizofreniyanın negatif əlamətləridir. Bəs pozitif əlamətləri nələrdir? Şizofreniyanın pozitif əlamətləri isə halüsinasiya yaşantıları, yəni ki, bunlar gözə görsənmə, qulaqdan səs eşitmə şəklində ola bilir və yaxud da ki, müxtəlif dad alma, toxunma hissiyatları şəklində də ola bilər, daha nadirdir, amma ola bilər. Bir digər şey də şübhələrin yaranmasıdır, yəni buna paranoya da deyilir. Olmayan şeylərdən şübhələnmə və bu şübhələr də məntiqli izahla dəyişdirilə bilməyən şübhələr olur. Yəni ki, xəstə deyək ki, xüsusi polis tərəfindən və yaxud da ki, müxtəlif təşkilatlar tərəfindən izləndiyini iddia edir. Ona oturub siz qarşınıza oturduq başa saldığınızda ki, səni niyə izləsinlər deyə soruşduğunuzda müxtəlif açıqlamalar gətirə bilər və heç bir şəkildə də məntiqli açıqlamalarla fikri dəyişə bilmir. Yəni, qəti bir inanış olur. Bu, şizofreniyanın paranoyasını ayırt edici bir simptomdur. Halüsinasiyalar isə gözə olmayan şeylərin görsənməsidir. Yəni ki, xəstələr qulaqlarına daha çox səs gəlməsini ifadə edirlər. Müxtəlif qaynaqdan olduğunu iddia edirlər. Deyək ki, bu kosmosdan ola bilər, yad planetlər ola bilər, Allahın səsi ola bilər və bu səslər onlara müxtəlif şeylər deyir, müxtəlif şeylər eləmələrini istəyir. Və yaxud da onların çox önəmli və yaxud da ki, çox açar nöqtədə olan insanlar olduğunu deyir və dünyanın taleyinin onlardan asılı olduğunu deyir və onlar da buna uyğun davranırlar və ona görə davranışlarında da bu özünü göstərir. Şizofreniyanın bir digər əlaməti də xəstələrin davranışlarının yaşlarına uyğun olmamasıdır. Yəni, buna dezorqanizə davranışlar deyirlər. Xəstələr uşaq kimi davranma və yaxud da ki, heç yaşlarına uyğun olmayan şəkildə qəribə, atipik davranmalar olur. Geyim tərzləri çox qəribə, atipik ola bilir.